Şamaxı rayonunda xüsusi karantin rejimi tətbiq olunmasa da insanlar bu məsələyə daha ciddi yanaşır. Rayon sakinlerinin bazar ve marketlerde, o cümleden ictimai nəqliyyatdan istifadə ederken koruyucu maskalardan istifadə etmesi dikkat çekir. Şamaxıda xüsusi karantin rejimi tətbiq olmayıb, ama insanlar sosial mesafeni korumaqla koruyucu vasitəni istifadə ederek öz sağlamlıqlarını koruyurlar. Hazırda rayon nəzarətdədir. Bank ve poç şöbələrinin önündə qorunan sosial məsafə isə təhlükəyə qarşı olan qabaqlayıcı addımlardır. Hər gün demək olar ki maska taxıram. İşə gələndə də, işdən gedəndə də, hər yerdə də, restoranda da, belə deyək, kafedə də. Mən özüm böylərə, kiçiklərə məsləhət bilirəm ki, maska taxsınlar. Bu xəstəliklə hamı birlikdə maska taxsın, xəstəliyə qalib gələ bilərik. Bu səbəbdəndir ki, rayonda COVID-19 pandemiyasına yoluxma xeyli aşağıdır. Bugünə qədər Şamaxı rayon mərkəzi xəstəxanasına müraciət etmiş 4000-ə yaxın vətəndaşdan yaxma götürülüb ki, onlardan 83 nəfərinin test nəticəsi pozitiv çıxıb. Quba da karantin qaydalarına sərtləşdirilmədiyi rayonlardandır. Amma bununla belə hər kəs özünü qorumalıdır ki, yeni növ koronavirus infeksiyasının yayılmasının qarşısı alınsın. Bəs insanlar qoyulan qaydalara əməl edirmi? Çəkiliş zamanı əksər sakinlərin maskadan istifadə etdiyini müşahidə etdik. Maska lazımdır, maska olmalıdır. Bu, əgər bu hamımızda bu olmalısa, deməli olmalıdır. Bu qayda var, qanun var. Özümüzü qorumalıyıq. Rezin əlcək, maska. Bu qaydada işləyirik. Gələn müştərilərə də ki, tapşırırıq ki, çalışırız maskasız daxil olmayız dükana. Rayonda taksi ve avtobuslarda sürücülərlə sərnişinlər arasında şəffaf ara kəsmələr çəkilib. Sərnişinlərdən marşrutdan istifadə zamanı tibbi maska tələb olunur. Özümüzü qoruyuruq maska ilə, şəffaf ara kəsmə ilə, klientlərdən özümüzü, özümüzdən klientləri qoruyuruq belə. Maskasız vətəndaşları götürmürük. Maskasız minənlərə biz hələ minmədən xəbərdarlıq edirik ki, maska taxın, sonra minin maşına. Qubada operativ qərargah tərəfindən yaradılan mobil qruplar reydlər keçirir. Əhalinin daha sıx toplaşdığı ərazilərdə vətəndaşlarla maarifləndirici söhbətlər aparırlar. İlk günlərə nisbətən artıq bugün qeyd eləmək olar ki, şəhər ərazisində, rayon ərazisində artıq tibbi maskalardan istifadə edən əhalinin sayı daha çoxluq təşkil edir. Eyni zamanda parklarda, ictimai əhalinin daha çox sıx olduğu yerlərdə sosial məsafə saxlanılır. Amma bununla belə yenə də özünün və digər vətəndaşların sağlamlığını düşünməyənlər də var. Əsasən ərazində karantin elan olunacaq. Maskasız qətiyyən qadağandır. Sənədlərinizi təqdim edin, sizin barənizdə tədbir görüləcək. Keçirilən reydlər zamanı karantin qaydalarını pozan gözəllik salonu öz yaşadığı ərazini tərk edərək paytaxtdan rayona dincəlməyə gələn şəxslər daşkar olunub. Qaxda şəhər mərkəzində və rayonun kəndlərində polis əməkdaşları tərəfindən nəzarət artırılıb. Sərt karantinin tətbiq olunduğu rayonlardan fərqli olaraq, burada sadəcə vətəndaşlardan sosial məsafənin saxlanılması, tibbi maskadan istifadə və 5 nəfərdən artıq bir yerə toplaşmamaq tələb olunur. Kafelər, restoranlar, gözəllik salonları və bərbərxanalar, həmçinin tikinti materialları və xırdavat dükanları da işləyir. Dükəndə yəni ki, yəni biz sosial məsafəni qoruyuruq, yəni maskadan istifadə edirik, yəni belə təmizlik vasitələrindən, yəni ki, mütəmadiyyətlə istifadə edirik. Polis əməkdaşları vətəndaşların çox toplaşdığı yerlərdə, dayanacaqlarda, sərnişin daşıma ilə məşğul olan nəqliyyat vasitələrində və digər ictimai yerlərdə karantin sanitar rejim qaydalarına riayət etməyə çağırırlar. Sərtləşdirilmiş karantin rejimi elan edilməyən digər rayonlarda da karantin rejim qaydalarına riayət edilməsi məqsədilə polis əməkdaşları tərəfindən mütəmadi olaraq sakinlər arasında maarifləndirici söhbətlər aparılır, profilaktik tədbirlər həyata keçirilir. Bir neçə gün öncə isə rayon ərazisində keçirilən növbəti reyd zamanı sərt karantin tətbiq edilən şəhər və rayonlardan müxtəlif yollarla qanunsuz olaraq qaxa istirahətə gələn sürücü və sərnişinlər də cərimələnib.